Şaban ayının 3-ü İmam Hüseyin Aleyhisselamın mövlududur, sonra Hazreti Əbülfəz ağanın, sonra İmam Səccad Aleyhisselamın mövlud günleri dalbadal. Hamınızı təbrik edirəm karşıdan gələn bu mövlud münasibətiyle, mövludlar münasibətiyle. Allah bizi bu üç əziz şəxsiyyətdən ayrı salmasın inşallah. İki imam mövlududur, bir de İmamzadədir Hazreti Əbülfəz ağa. Ama bilirsiniz de, məqamı ifadə olunacaq həddən daha yüksəkdir Hazreti Əbülfəzin. Onun barəsində məsumlar elə sözlər deyib ki, heç kəs haqqında bu sözlər deyilməyib. Hamı İmam Hüseynə deyir ki, canım sənə qurban olsun. İmam Hüseyn Əbülfəz ağaya deyir ki, bir nəfsi əntə, canım sənə qurban olsun. Bayramınızı təbrik edirəm. Allah gələn günlərimizi mübarək eləsin inşallah.